Salam, hər vaxtınız xeyir olsun, əziz tamaşaçılar. Müzakirə saatında xoş gördük hər birinizi. Sizinlə mən Elçin Rəhimzadə və verilişimizin bugünkü qonağı 10 saylı Binəqədi 3-cü seçki dairəsindən deputatlığa namizəd Müasir Müsavat Partiyasının sədr müavini Könül İsmayılovadır. Könül xanımla seçkiləri müzakirə edəcək. Bu arada verilişlərimizdən anında xəbərdar olmaq istəyirsinizsə, kanalımıza abunə olun və bildiriş butonunu açın. Könül xanım, hoş gəlmişsiniz. Təşəkkür edirəm. Necə gedir təşviqat kampaniyanız? Mən 10 saylı Binəqədi 3-cü seçki dairəsindən bildiyiniz kimi deputatlığa namizədəm və 17-sindən artıq bizim təbliğat təşviqat kampaniyamız başlayıbdır. Düşünürəm ki, bütün ərazini əhatə edə bilmişik. Biz də Biləcəri qəsəbəsi, Binəqədi qəsəbəsi və 9A mikrorayon ərazisini əhatə edir. Yəni, mənim seçicilərim o ərazidəndir. Və komanda olaraq, könüllülər komandası olaraq ətrafımda sıx birləşiblər, yəni orada yaşayan sakinlərdən. Və biz təbliğat təşviqat kampaniyamızı aparırıq. İlk öncə lövhələrdə şəkillərimiz yerləşdirildi və bizim mənim haqqımda olan məlumatlar, broşurlar bir-bir ev-ev hər kəsə çatdırıldı. Və çatdırılmayanlar varsa da hələ bizim vaxtımız var, bunları da çatdıracaq. Və o ərazinin sakinləri çox səmimi, mehriban, adama hər bir şeydə kömək eləyən insanlardır. Düşünürəm ki, normal gedir, amma kənardan buna qiymət verirsə daha yaxşı olar. Adam özü deyə bilməz buna. Yəni, sizlər yəqin bunu görürsünüz, izləyirsiniz. İnşallah ki, yenə də hələ təbliğatımız davam edir və edəcəkdir. Bu ərazini, bu seçki dairəsini seçmək biz, xüsusidir, yoxsa spontan oldu? Yox, xüsusi deyəndə mən özüm Binəqədi rayon sakiniyəm. Özüm 9A mikrorayonda böyümüşəm. Orada 267 saylı məktəbi bitirmişəm. Və həmin bitirdiyim məktəbdə deyil, 2 dənə də məntəqə yerləşir. Ona görə, birinci önəmli ona görə düşündüm, Binəqədi rayondan verməyi planlaşdırmışdım. Amma dairə seçimində tərəddüd içindəydim. Və sonra özüm üçün də araşdırma eləyəndə baxdım ki, bu 10 saylı dairədə həyət evlərindən ibarətdir və ən çox da düşündüm ki, sosial problemlər o həyət evlərində cəmləşir. Ona görə də mən düşündüm elə o sadə cəmadın, o problemi çox olan insanların dairəsindən seçim ki, bəlkə bir töhfə verə bilim. Sosial şəbəkədə, belə deyim, ən aktiv fəaliyyət göstərən namizədlərdən birisiniz və sizin sakinlərlə görüşünüz, demək olar ki, hər gün görüşünüz sosial şəbəkədə dərc olunur. Soruşmaq istəyərdim, sakinlər ən çox nədən şikayət edirlər, hansı sosial problemləri var? Ümumiyyətlə, bir gələcək deputat kimi, namizəd kimi sizdən nə istəyirlər? Bəli, çox doğru vurguladınız ki, biz sosial şəbəkədə fəallığımız görsənirsə və görsənirsə nə xoş bizə. Hər gün mən seçicilərimlə görüşürəm. Hər gün dislokasiya üzrə ərazi-ərazi biz gəzirik həmin qəsəbələri və hər gün istəyirik ki, insanlarla çoxluq olsun və o insanlarla biz nələrisə çatdıra bilək onlara və elə görüşlərimiz olur ki, canlı yayımlanır və bundan da heç çəkinmirik. Yaxşıdır, nəinki çəkinək. Problem çoxdur ilçin. O qədər problem var ki, hər gün daha da problemlər üzə çıxır. İnsanlar, küçələr fərqlidir, ərazi-ərazi gəzəndə sosial problemlər çoxdur, həddindən artıq çoxdur. Mən bu əraziləri gəzəndə məyus oluram. Niyə məyus oluram? Şəhərin çox yaxınlığında olan bir ərazidir və dəmir yol xətti, stansiyası olan bir ərazidir. Belə götürək, dünyaya açılan bir qapıdır və bu qədər sıxıntılarda, bu qədər sosial problemlərdə insanlar boğulur. Boğulur və indiyə qədər də özləri deyib, özləri eşidiblər. Bu da çox ürək ağrıdandır. Özləri deyib, özləri eşidiblərsə, biz millətin vəkilləri nəyə xidmət eləyiblər? Bir məqam da var ki, insanlar həmişə şikayət eləyir, amma eyni zamanda seçkiyə qatılmaqda passivlik göstərirlər. Sizin ərazidə vəziyyət necədir? İnsanlarda, belə deyim, həvəs varmı seçkiyə gedməyə? Çünki hətta kanalımız sorğu da keçirdib, 80%-ə yaxın insan seçkiyə getməyəcəyini bildirib. Sizin ərazidə vəziyyət necədir? Bizdə də o problemlər yaşanır. Ümumiyyətlə, çox suallar verirlər ki, seçki nə olan şeydir? Şəxsiyyət vəsiqəmizi verək sizə, elə indidən götürün də.
Yəni biz birinci təbliğatımızda özümdən əlavə mən seçki təbliğatı aparıram. Deyirəm ki, hər kəs məntəqələrə getsin. Yəni 9 fevral deyirəm ki, siz ərazini, siz Binəqədi sakini, biləcərlərin həyatını dəyişə biləcək bir seçki günüdür də. Yəni onlarda da var. Çox bilirsiniz, insanlar elə bir xəbərsizdirlər. Adam məyus olur. Deyirsən ki, bu qədər şəhərin içi olasan, 21-ci əsrdə yaşayırıq, yəni bu qədər dar düşüncəli, seçki anlayışı yoxdur. Deyirlər, biz heç vaxt getməmişik. Onsuz da seçilən deyirlər, seçilib də. Biz niyə seçkiyə getməliyik? O deputat nə eləyib ki, siz bizə nə eləyəcəksiniz? Yəni, günümüzün, sahadımızın ən çox hissəsi o insanları, seçiciləri, sakinləri marifləndirməklə keçir ki, siz 9 fevralda mütləq şəkildə məntəqələrə gedin, mütləq şəkildə öz səsinizi verin ki, saxtakarlıq olmasın. Mən onlara başa salıram ki, birinci saxtakarlığı bax, siz sakinlər eləyirsiniz. Siz gedib öz səsinizi versəz, yəqin ki, saxtakarlıq olmaz. Yəni, onlar çox belə qalırlar, hə, mənlə söhbəti əsnasında, ya komandamın könüllərlə işləyəndə deyirlər, bəli, biz o xanıma səs verəcəyik. Ancaq yenə də mən düşünürəm ki, yox, yenə də onlarla işləməliyik ki, heç olmasa mən deyirəm özdə, deyirəm mənə səs verdiniz, qeyrisinə səs verdiniz, ancaq öz səsinizə sahib olun, öz taleyinizə biganə qalmayın. Çünki millət vəkili özü üçün millət vəkili olmaq istəmir ki, millət vəkili xalqın millət vəkili olmalıdır, xalqın yanında olmalıdır, xalqın problemlərinin yanında olmalıdır və biz sizin danışan dilinizik, deyirəm, görən gözünüzük, biz sizin sözünüzü çatdıra bilərik. Deyirlər, siz nə eləyəcəksiniz, o birisi nə eləyəcəksiniz? Deyirəm ki, millət vəkili bu dəqiqə gətirib sizə nələri verir, bunu eləmir. Millət vəkili, şükür Allah ki, dövlətimizdə cənab prezident hər bir şərait yaradır. Xalqımız üçün hər bir şəraiti yaradır. Sadəcə olaraq, aşağıda oturanlar da hərə öz işin görsə, düşünürəm, bu sakinlər, seçicilər, bunu ümumiyyətlə biz tək o dairə üçün yox, demək olar ki, bəlkə də dairələrimizin çoxu bu vəziyyətdə olacaq, sakinlərin çoxu da. Yəni, hər kəs öz aşağı təbəqədə oturan məmurlar da hərə öz işində nəsə bir töhfə versə, insanları narazı salmasa və hər bir şey yaxşı olar və onlar da həvəslə seçkiyə də gedərlər, iştirak da eləyərlər. Sadəcə mariflənməni çox aparmaq lazımdır. Könül xanım, bugünlərdə sosial şəbəkədə sizin qərargahın qabağında plakatınızın cırıldığı və bərbad hala salındığının şahidi olduq. Tamaşaçılar düşünür ki, bu sizin belə deyim, fəallığınız nəticəsində sizə qarşı rəqiblərinizin törətdiyi bir əməldir. Siz necə düşünürsünüz? Ümumiyyətlə, bununla bağlı harası şikayət etdinizmi? 26 yanvar mən səhər-səhər qərargaha gələndə gördüm ki, mənim şəkilim bəli, çox belə tanınmaz bir hala salınıbdır və üstünə də ağ, qırmızı maye vurulubdur. Bizim də yanımızda yerləşir Binəqədi rayonu 4 nömrəli polis şöbəsi. Tez ora müraciət elədi, gəldilər, baxdılar, ərizə götürdülər məndən və indi hal-hazırda araşdırma işləri gedir. Mən düşünürəm ki, hüquq müstəvidə bu araşdırılacaq, bizə deyiləcək. Valla çoxu da, mən düşünürəm, bəli, təxribatdır. Yəqin ki, məni güclü gördülər deyə bu hadisə baş verir. Çünki mənim qərargahım Binəqədi rayon ərazisində Maksimum Savad Partiyasının əsas ofisində yerləşir və indiyə qədər deyə orada belə bir hadisə ilə rastlaşmamışdıq. Heç bir hadisə olmayıb. Mən 6 ildə orada fəaliyyət göstərirəm. Heç bir hadisə, belə negativ hadisə baş verməyibsə və bu seçki ərəfəsində baş verirsə, deməli, həm partiyamız olan təxribatdır, həm də namizəd olaraq mənə qarşı olan bir təxribatdır. Çox insanlar da mən elçin gördüm ki, hərə bir cürə bu məsələni yozur. Çoxu düşünür ki, biz özümüz eləmişik, nəsə bir şey yaratmaq üçün. Ancaq düşünmürlər ki, biz Maksimum Savad Partiyası olaraq bu bizə lazım deyil. Bizə nə şov yaratmaq, nə nəsə belə gündəmdə özümüz saxlamaq, bu bizə lazım deyil. Biz zaten gündəmdə olan bir partiyayıq. Amma negativ hallarda, valla, deyə bilmərəm onu kim elətdirdi, kim elədi. Nəsə bir xəbərdarlıq idi, həmin gündə mənim görüşüm vardı Biləcərə sakinləri ilə. Ancaq bu məni ruhdan salmadı. Əksinə, bu məni daha da ruhlandırdı, daha da mənə aydın oldu ki, mən mübarizəmə davam eləməliyəm və biz qalib gəlməliyik. Niyə qalib gəlməliyik? Çünki xalqa xidmət etmək istəyən hər bir namizəd istəyirəm ki, qalib gəlsin.
Bukletinizi bayaq vərəqləyəndə diqqətimi çəkən bir məqam oldu. Qarabağla bağlı bir müddəa var orada. Ümumiyyətlə, bu bəzi namizədlər, hətta tamaşaçılar da buna güləyüzar eləyirlər ki, çox namizədlərin bukletlərində bu hissə, bu bənd yoxdur Qarabağla bağlı. Çoxları da düşünür ki, bu qəsdən törədilmiş bir şeydir ki, insanlara unutdursunlar Qarabağı. Siz bu barədə nə deyə bilərsiniz? Yəni, o namizədlər bunu qəsdən edirmi, yoxsa bu platformalar belədir? Mən deyə bilmərəm, özümə cavab deyə ola bilərəm, başqa namizədlərin deyil, haqqına girməyək. Hər bir kəsə, rəqiblərimə də, başqa namizədlərə də, hər kəsə hörmətlə yanaşan və hər birinə də uğur arzulayıram. Mən platformamı hazırlayanda, mən özüm də Laçın rayonundanam, elə bizim də Qarabağ zonasıdır. Yəni, artıq biz onun neçə illərdə həsrətini çəkirik, o torpaqların həsrətini çəkirik. Mən fikir verdisə, axırıncı salınıb, amma mən onu birinci, bizim Qarabağ məsələmiz birinci, qəlbimizdə olan, ürəyimizdə olan, gündəlik həyatımıza ən birinci yaralı yerimiz o Qarabağda, torpaq dərdidir. Başqa sosial problemlərimiz çoxdur. Sosial problemlər hər kəsin həllə doğru gedir və bizlər də, xalqı sevən insanlar da xidmət edəriksə, düşünürəm ki, bunlar aradan qalxacaq. Ən qlobal problemimiz Qarabağ problemidir. Və biz bunu hər gün deməliyik, hər yerdə deməliyik, hər bir insanın vəzifə borcudur ki, Qarabağı unutmaq ola bilməz. Düşünmürəm, kimsə unudar. Yəqin ki, o namizədlərin də yadından çıxıbdır. Bu, yaddan çıxasız bir hal da deyil. Biz Qarabağı necə unuda bilərik, necə yadımızdan çıxara bilərik. Qarabağ düşünən bizim döyünən ürəyimizdir. Yəni, o torpaqların həsrəti ilə yaşayırıq. O günü gözləyirik ki, fikir verirsiniz, hər il başlananda biz deyirik ki, nə arz oluyuruq ki, bu il qələbə olsun, biz Qarabağa gedək. Yəni, ona görə mənim ən öndə duran məsələlərimlə, yəni, çoxu da deyir ki, görüşlərdə də, siz deyirsiniz, mən Qarabağ alacaq. Bu da bir təxribat xarakterli bir yanaşmadır. Xeyr, biz deyirik ki, bizim cənab prezidentimiz var və biz onun ətrafında sıx birləşmişik və tezliklə düşünürük ki, Qarabağ məsələsinin, Qarabağın alınmasında cənab prezident bunları həll eləyəcək və bizi sevindirəcək. Biz o qələbə sevincini yaşayacaq və qürur duyacaq ki, nə gözəl bizim 30 ildə gözlədiyimiz həsrətimizə son oldu. Könül xanım, əsas bir məqam da ondan ibarətdir ki, siz də qeyd etdiyiniz, əvvəlki deputatların yaratdığı problemlərdir ki, indi biz təşviqat kampaniyasında bununla rastlaşırıq. Özünü buraxmış parlamentin köhnə üzvlərinin yenidən namizədliyini verməsinə necə yanaşırsınız? Mən platformamda belə başlamışam ki, yenilənən parlamentə doğru gedirik. Və əslində o buraxılmış parlamentin, yəni öz səsləri ilə buraxılmış parlamentin elə namizədləri var, valla niyə onlar yenidən verib, mən bilmirəm. 25 ildir, 30 ildir, 20 ildir dəfələrlə seçilən deputatlar var ki, seçiciləri onları tanımır, üzlərin görməyiblər, qapılarına gəlməyibdir. Mən ərazi-ərazi gəzirəm və məni də maraqlandıran ən vacib şərt o seçicilərin birə-bir özlərin görməkdir. İnanırsınız, yanıma kənar heç biri istəmirəm, seçicilər olsun yanımda. Çünki şəhərdən gələn adam, yaxınım, rəfiqəm, kampaniyada hər kəs qoşulmaq istəyər. O insanlar o seçki ərəfəsində və ərazidə məni müdafiə eləyə bilməyəcək, çünki başqa rayon sakinidirlər. Mənim ən əlaxsus istədiyim odur ki, bax, Biləcəri, Binəqədi, mikro rayon sakinləri mənim yanımda olsunlar. Və ona görə də, çünki birə-bir tanısınlar bizi. Ancaq bu köhnələrin bəziləri var. Niyə veriblər, niyə gedib istirahat eləmək istəmirlər? İndiyə qədər töhfə vermişsizsə, o başqa məsələ, işləyən deputatlarımız da olub. Amma işləməyən deputatlar, öz cibinə işləyənlər, qohum əqrəbasına işləyənlər, o seçicilərdən görəsən, bax, bu dəqiqə nə gözləyirlər, nə gözləyirlər. Könül xanım, icra orqanlarının müdaxiləsinin şahidi oluruq və dəfələrlə sosial şəbəkə olsun istəyir kanallarda bunun şahidi oluruq ki, hətta namizədin yanında gəlib iştirak edirlər və bu haradasa bir baskıdır insanlara. Və əyani misal kimi, məsələn, Rövnəq Abdullayevin bugünlərdə namizədin yanında görsənməsi idi tədbirdə. Ümumiyyətlə, icra orqanları olsun, şəklər olsun, müxtəlif, yəni polis olsun, sizin kampaniyanız çərçivəsində sizə bir maniyə yaradıb mı və yaxud sizin rəqibinizə kömək eləyib mi? Valla, rəqiblərim çoxdur. Rəqiblərimə kömək eləyib eləməyəcəklərin bilmirəm açığı.
Mənə də maneçiliklər, bu belə cılız hadisələr oldu və yaxud da yanımda olan fəallardan var ki, onları istəmirlər. Bəli, onlara deyiblər, nə zamana qədər bu xanımın yanında olacaqsınız və yaxud da bu xanım sizə nə vəd eləyibdi. Belə hallarla rastlaşmışam, ancaq icra orqanlarından və yaxud da başqa sahələrdən. Yox, özüm o hadisələrin içində olmamışam və elə bir maneçilik də görmürəm Binəqədi rayon ərazisində, şükür Allaha. Hər gün ərazidəyik, hər gün dəstə-dəstə küçələri gəzirik, hər gün o evlərdə oluruq, məhlələrə yığışırıq. Yox, görməmişəm. Bəlkə də onlar gedir, bax o dediyim hadisələr ki, nə vaxta qədər. Ancaq bir şey də deyim ki, unutmamış. Biz yanımızda olan insanlara biz nə vəd eləyə bilərik? Biz nəsə pulumuz yox, onlara pul verək, misal üçün deyirəm. Nə vəd eləyə bilərik? O insanlar öz talihlərinə biganə qalmaq istəməyən insanlardır ki, bugün mənim yanımdadırlar, məni dəstəkləyirlər, könüllü olaraq mənim təbliğatımı aparırlarsa, onlar da gələcək üçün bunu eləyirlər. Çünki gələcək gənclərimiz var, övladlarımız var. Yəni, artıq onlar köhnələrdən beziblər deyə yeni sima axtarırlar. Belə düşünürəm ki, o dairədə yeni sima axtarılır. Və ona görə də mənim yanımdadırlar. Elə cılız insanlara deyilən sözlərdə biz önəmsəmirik. Yəni, bilirsiniz nəyə görə? Biz mübarizə aparırıq. Biz dövlətimiz üçün, xalqımız üçün mübarizə apardıq ki, biz xalqımıza xidmət etmək istəyirik. O xırda söhbətlər, bilirsiniz, o mətbəxtdə olan söhbətlərdir. O da bizi ruhdan salmır. Nə yaxşıdır ki, elə bu hadisələr də var ki, biz o insanların neqativlərin hiss eləyə bilirik. Elə onda qoy son sualım bu səpkidə olsun. İnsanlar, sakinlər nəyə görə sizə səs verməlidir? Mən bax, buradan sizin kanaldan da müraciət edirəm. Bilirəm ki, sizin çox izləyiciniz var. Yəni, öz dairəmdən olaraq, bir deputatlığa namizəd olaraq və bütün dairələrdən olaraq, hansı ki, məni kimi mübarizə əzmindədirlər, məni kimi izləyirəm çoxlarında, birə-bir gedirlər, yəni o soyuqda, o istidə, hər cürə insanla rastlaşırıq ilçin. Baxırsan ki, yaxşı münasibətdə olan insan da var, görürsən ki, adamı nəsə belə ağır cavab verənlər də var, hamısına deyirəm ki, canınız sağ olsun, siz bizə necə yanaşsaz da, amma biz sizlər üçün gəlmişik və davam eləyəcək. Onlar da başa düşürəm ki, o qədər problemli insanlardır ki, o qədər stres, sosial problemlər var ki, o ərazi çox bərbat vəziyyətdədir. İşsizlik baş alıb gedir, yəni ağ ölüm çox yayılıb orada. Demək olur ki, ərazidə gözün gözəllik görəcək bir şey yoxdur. Yəni, ərazi bu vəziyyətdədir. Və ona görə də bütün Binəqədi rayon, 10 saylı Binəqədi 3-cü seçki dairəsinin seçicilərinə səslənirəm. Əziz Biləcəri qəsəbəsi, əziz Binəqədəlilər, 9-cu mikrorayon sakinləri, əgər siz mənə güvənib, eytimat göstərərsinizsə, mən sizə sözdə yox, əməlimdə göstərəcəm. Mən sizə xidmət eləmək istəyirəm, sizin yanınızda olmaq istəyirəm. Bugün seçkidir deyə mən bunları sizdən istəmirəm. Mən sizin yanınızda olub, sizin acılarınızla, o yaxşı günlərinizlə bir yerdə olmaq istəyirəm. Çünki ən əsası mənim sizə xidmət eləməyimdir. Sizə gözəl töhfələr vermək istəyirəm ki, gözünüz gözəllik görsün. Bəlkə bizim də nəsə sizə bir töhfə verərsə, nə xoşbaxt, nə xoş günlər yaşayarıq. Və mənim üçün çox önəmlidir. Mənə itimat göstərin, mənə güvənin və 9 fevral hər biriniz məntəqələrə gedin. Öz səsinizə sahib olun, taleyinizə biganə qalmayın. Həyatın sonu deyil, əslində həyatın başlanğıcıdır. Bu ilin parlament seçkiləri ilə mən düşünürəm ki, çox yaxşı bir şeylər dəyişəcək. Çox sağ olun, Kənan xanım. Sizə uğurlar arzulayıram. Var olun. Çox sağ olun, təşəkkür edirəm dəvətiniz üçün, diqqətdə saxladığınız üçün. Var olun. Çox sağ olun. Bugünlük bu qədər əziz tamaşaçılar. Xatırladım ki, verilişimizin bugünkü qonağı 10 saylı Binəqədi 3-cü seçki dairəsindən deputatlığa namizəd Müasir Müsavat Partiyasının sədr müavini Könül xanım İsmayılova idi. Sağ olun, salamat qalın.